Azərbaycanı sevməyənlər. İstəyirəm bu barədə sizinlə danışım. Azərbaycanı sevməyənlər çoxdur. Elə Azərbaycanın özündə də, Azərbaycanın xaricində də. Azərbaycanı sevməyənlərin ən böyüyü, təbii ki, bu yaxınlarda bir neçə gün qabaq özünü bir daha göstərdi. Yəqin ki, hamınız bildiniz. Söhbət Ermənistanın baş naziri olan Paşinyanın İran səfəri oldu. Səfərin mahiyyətindən və yaxud da onun siyasi, iqtisadi tərəflərindən danışmayacağım. Ən dəhşətlisi oydu ki, Ararat deyilən zalda böyük bir yazı vurulmuşdu. Qarabağ, daha dəqiq desək, onların ifadəsi ilə desək, Artsax Ermənistanındır və salam. Bunu İran dövləti çox gözəl bilirdi. İran dövləti kifayət qədər qapalı dövlətdir və orada hər asqıranda kimin necə asqırmağından birbaşa ən yuxarı dairələrə qədər hamının xəbəri var idi. O boyda yazı yəqin ki, onların diqqətində və nəzərində idi. Niyə bəs İranın birdən-birə durduğu yerdə, özdə Ermənistanı işğalçı kimi tanıyan İslam Ölkələri Konferansının bilirsiniz, müxtəlif qərarlarında İran çox həvəslə buna qol çəkirdi. Birdən-birə işğalçı adlandırdığı bax, bu dövlətə belə bir imkan yaratdı ki, Artsax, yəni Qarabağ, Erməninin vəssalam şuarını özü də Qondarma Qarabağın bayrağı fonunda versin və Paşinyan orada ənənəvi özünə məxsus meymunluqla müxtəlif şəkillər çəkdirsin. Paşinyanın mahiyyəti budur. Biz Paşinyanla qınanmamalıyıq burada. Biz burada qınamalı olduğumuz İrandır. Amma İranı qınamağa dəyərmi? Bir neçə gün əvvəl İranın prezidentinin çıxışında bizim ərazimizin vaxtı ilə İranın tərkib olması bəyanatı verməsi də elə-belə deyildi. Demək, İran öz dişini qıcıyıb Azərbaycana. Niyə? İranda baş verən bu görüş, Paşinyanla güya ermənilərin görüşü və orada yazılan bu yazı 26 fevrala, yəni Xocalı soyqırımı gününə təsadüf mi elədi, yoxsa qəsdən mi quruldu? İranın xəyanətlərini çox görmüşdük. Məhz Xocalı günü güya bizə qardaş olan, ən azı dini bizdən olan bir dövlətdən başsağlığı gəlməsin, matəm belə gəlməsin, heç olmasa susmağı lazım olduğu halda erməniləri qısqırdıb üstümüzə çıxartmaqla bir daha sübut elədi ki, bizə dost yox, məhz düşməndir. Soyqırım günü, Azərbaycan xalqının ən böyük faciəsi günü bizə qarşı bu təxribatın, məncə, arxasında çox böyük və milsiz bir türkülük durur. Onların türkülüyü, İranın türkülüyü və murdarlığı həmişə üzə çıxıbdı. Ey yox, ən azı Xocalıda ölənlərin ruhu onları bağışlamayacaq, əgər onlar həqiqətən də dinə və cənnətə inanırlarsa. Harada ayağını tapdaladıq biz onu? Əslində, biz onun ayağını tapdalamamışıq. Sadəcə olaraq, Azərbaycandakı stabillik, inkişaf yenidən İranın ürəyini bulandırır. İransa çox yeyən bir dövlət olduğu üçün tez-tez ürəyi bulanır və qaytarmalı olur. Qaytarmağına da çox vaxtı mane olurlar. Mütləq tez-tez onun başından və yaxud da qulağından kimsə yaxşıca bir zərbə endirməlidir. Yoxsa İran öz başına dayanan deyil. Azərbaycanı sevməyənlər təkcə İranla bitmir. Biraz kənarda 100 metr Azərbaycan sərhədini keçən kimi hamı olur Azərbaycanın ali tənqidçisi. Azərbaycandan kənara getmək olar, öz biznesini də qurmaq olar, işini də qurmaq olar, elmi fəaliyyətini də qurmaq olar. Azaddır, hər kəs öz seçimini eləyir və belə Azərbaycanlar var. Onlar Azərbaycanın sərhədlərindən kənarda yaşayırlar və Azərbaycan üçün belə nələrsə eləyirlər. Diasporada, digər qurumlarda təbliğat işləri aparırlar, lap təbliğat işləri aparmasalar da heç olmasa Azərbaycan əleyhinə danışmırlar. Amma Azərbaycan əleyhinə danışmaqdan dayanmayan, usanmayan bir neçə ünsür mü deyim bunlara və yaxud da bioloji varlıq mı deyim, daha çox bir hüceyrələrə bənziyirlər. Bunlar yenidən susmağı bacarmırlar. Heç nəyini. Hətta prezidentin son bir neçə mühüm addımlarını, sosial sahədə attığı addımları belə öz qələbələri kimi təqdim edirlər. Əcaba, sizin bu qədər gücünüz var idisə,
niyə indiyənə kimi səsiniz eşidilmirdi sizin təbirinizcə desək? Bəlkə sizə informasiya sızdıranlar sizə kömək ediblər. Bax, burada pişiyin quyruğu çıxır. Demək, qara torbada həqiqətən pişik var imiş. Demək, içimizdə oturub, o müxtəlif simalı bir hüceyrəlilərə, təfəkkürü bir hüceyrəli olanlara bizim informasiyalarımı sızdırıb bizim əleyhimizə danışdırırlar. Görəsən, onlar Azərbaycandan nə istəyir? Biri İran idi, dedik. Biri Azərbaycandan kənarda Azərbaycana hürənlərdir. Onları da dedik. Bəs Azərbaycanın öz içində oturub onu sevməyən kimlərdir? Bəlkə onların adını artıq açıqlayaq. Onsuz da biz bilirdik ki, Azərbaycanın öz daxilində həmişə ona xəyanət eləmək istəyən bir dəstə var. Biz onlara 5-ci kolonu da deyə bilərik. Siz adını nə qoyursunuz, qoyun. Bu var. Bax, bu simasızların simasını yırtmaq vaxtıdır. Yoxsa bizim başımız hələ çox bəla çəkəcək. Yeri gəlmişkən, İranlıların, mən oranı İran dövləti adlandırmaq istəmirəm, İran adı onlara təzə gəlibdir. Nəzəri diqqətinə çatdırmaq istəyirəm ki, Təbriz də, Ərdəbil də, Zəncan da, Azərbaycan torpağıdır və salam. Görüşərik.